Erməni ekspert Avetis Babacanyan Rusiya-Ukrayna savaşında Moskvanın müttəfiqi olmadıqları barədə Nikol Paşinyanın CNN-ə açıqlamasına vurğu edərək, bəs Ermənistan kimin müttəfiqidir sualına cavab axtarmağa çalışır. Ümumiyyətlə, kiminsə müttəfiqi olmaq üçün müttəfiqi anlayışını anlamaq lazımdır. Müttəfiq olmaq üçün sən də nəsə təqdim etməlisən, gücün və bacarığın olmalı, kimsə sıxıntı anında kömək üçün sənə müraciət etməlidir. Sən də yardım əlini uzatmalısan. Ermənistan hansı ölkəyə bunu edib? Həmişə Ermənistan yardım üçün kiməsə üz tutur. Bu ölkə yetim kimi hamıdan kömək və himayə diləyir. Bu ölkə özünü necə kiminsə müttəfiqi adlandıra bilər. Babacanyan siyasi dəstək baxımından da Ermənistanın heç vaxt etibarlı müttəfiq olmamasına diqqət çəkir. Paşinyanı kim hara çağırırsa orada gedir. Putin dəvəti ilə qələbə paradına gedir. Halbuki bu, qərbə qarşı bir demarşdır. Anti-Rusiya ovqatlı Avropa siyasi birliyinin samitinə çağırılır, Kişinyova gedir. Orada Rusiyaya qarşı vahid cəbhə yaratmaq çağırışı edilir və Paşinyan da buna qoşulur. Bunun ardınca Türkiyə Rəcəb Tayyip Erdoğanın andiçmə mərasiminə qatılmaq üçün Türkiyəyə səfər edir. Belə görünür ki, Paşinyan sabah Türk Dövlətləri Təşkilatının və ya Ərəb Dövlətləri Liqasının konfranslarına dəvət edilsə, orada da məmnuniyyətlə iştirak edəcək. Ermənistanın vahid siyasi xətti yoxdur, ona görə də Ermənistan heç kimin siyasi müttəfiqi deyil. Babacanyan xatırladıb ki, Ermənistan Ukrayna savaşında Rusiyanın müttəfiqi olmadığını deyir. Ancaq Ukraynada heç bir humanitar yardım etmir. Nə Rusiya qarşısında müttəfiq kimi vəzifəsini yerinə yetirir, nə də kollektiv qərblə həmfikir olur. Ermənistan əsaslandırmağa çalışır ki, 44 günlük savaşda Rusiya onu dəstəkləmədi, ona görə də Ukrayna savaşında Rusiyanı dəstəkləmir. Amma unudur ki, 44 günlük müharibə məhz Rusiyanın sayəsində dayandırıldı. Ermənistan hökuməti biraz da adekvat olsaydı, bəlkə də müharibə 20 gün və ya daha az çəkərdi. 2020-ci il noyabrın 9-da Azərbaycan ordusu Xankəndiyə girəcəkdi. Şəhər boş idi. Azərbaycanlılar Xankəndiyə girsəydilər, indi arsaq olmayacaqdı. Rus ordusu ermənilərlə Azərbaycanlıların arasında dayandı ki, Azərbaycan ordusu daha irəliləməz. İndi də Ermənistanın sərhədlərini Rusiya qoruyur. Qərbi Zəngəzurda da Rus ordusu dayanır. Yoxsa elə bilirsiniz, Əliyev Paşinyandan və ya Papiqyandan qorxur. Ona görə dəhlizi almaq üçün Qərbi Zəngəzura girmir. Babacanyan onu da bildirib ki, Ermənistan Ukrayna müharibəsində Rusiyanın müttəfiqi olmadığını deməklə, faktiki olaraq Rusiyanın məğlub olmasını arzulayır. Amma unudur ki, Rusiya məğlub olsa, Ermənistan türkləşəcək.